Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Hikmet nedir ki ağız suyu şirin olur, kulak suyu acı olur, göz suyu, göz damlası, göz yaşı ise duzlu olur. İlim adamları buyurur ki, çünkü insan adeten yediği eşyaların dadını acıdır mı, turşdur mu, duzludur mu vesaire kimi bunu bilmek için insan ağzını veyahut da dilini işledir. Ona göre Allah Azze ve Celle hikmet olarak insanın ağzının suyunu şirin yaradıb ki, hatta başka zərəl verici veyahut da ehtiyat miqdarına ehtiyat olması maddelerin dadını duzunu bilsin diye. Ve kulağın suyunun ise acı yaradılmağında olan hikmet, İnsandan güdret olmadan, güc olmadan bəzən qulağına kiçik həşaratlar qaça bilər, girə bilər. Və bunlar o qulaqda olan acı su sayəsində beynə girmədən, qulağın iç tərəfinə girmədən, eşitmə qabiliyyətini körləmədən o acı su sayəsində ölürlər. İçəri gedib insana zərər verə bilmirlər. Əgər şirin olsa, o zaman girib insanın qulaq sistemində pozuntuya səbəb ola bilərlər, kiçik həşəratlar. Bəziləri gözlə görünməyəsi qədər kiçik olduğunu deyir bu yöntəmdə ixtisaslı olan həkimlər. Yəni, insan vücudunda bəzən o qədər kiçik həşəratlar var ki, bəlkə də sadəcə gözlə görmək mümkün deyil, insan bədənində onları gəzirlər və hətta bunların belə qarşısını alır qulaq istiqamətinə girdikləri zaman və öldürür. Göz yaşı isə, gözdən axan su isə duzlu olmasında hikmət, gözün liləsi, gözün liləsi hər zaman pozulmağa, xarab olmağa, çölə açıq olduğu üçün, havaya açıq olduğu üçün hər zaman pozulmağa, xarab olmağa açıqdır. Yəni, əgər göz suyu, yəni gözdən axan o duzlu su onu təmir etməsə davamlı şəkildə, anında xarab olmaq ehtimalı var. Ona görə insan vəfat eləyəndən sonra göz qapaqları oynamağı dayandıqdan sonra, təmizləməyi dayandıqdan sonra insanın zahiri orqanlarından ilk fəsədə uğrayan insanların gözü olur. İnsanların gözü olur. Ona görə Allah Azze ve Celle'nin hikmətindəndir ki, göz çölə açıq olduğu üçün açıq orqan kimi xarab olmasın deyə davamlı şəkildə o duzlu sayəsində göz təmir olunur. Dəhşətli yer burasıdır ki, bunların hamısı, bu suların hamısı insanın sifətindədir, insanın başındadır. Və eyni yerdə, olan yerdə bu suları fərqli şəkildə yaradan Allah Azze ve Celle'nin varlığına dəlalət eləmirmi? Allah Azze ve Celle'nin əzəməti və yaratdıqlarında nə qədər dəqiq və incə həssasiyyətlə yaratdığına bir işarə deyilmi? Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur وَلَقَدْ خَلَقْنَا الْاِنْسَانَ ف۪ي اَحْسَنِ تَقْوِيمٍ Biz insanı güzel biçimde yarattık. Biz insanı güzel biçimde yarattık. Allah insanı o kadar mühteşem, o kadar mühteşem bir sistemle yaradıp ki, bütün organların birbiriyle bağlantısı ve her organ öz vazifesini güzel şekilde eda etmesi, bunu asla ve asla bu şəkildə Allahdan qeyrisi, düzənləməsi, tənzimləsi, yaratması mümkün olmazdır. Əssəlamu aleykum və rahmatullah.